Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Məktəblərdə əyani tədrisin davam etdirilməsi operativ qərargahla məsləhətləşərək tənzimlənir. Bir az xəbər verir ki, bunu Təhsil Naziri Emin Əmrullayev bugün keçirilən briefingdə deyib. Onun sözlərinə görə COVID-19 virusunun omikron ştamı ölkəmizdə aşkarlanarsa, epidemioloji göstəricilərə görə müvafiq qaydalar tətbiq olunacaq.